Dəmir yumruq simbol. İndi bəli, rəmzdir. Dəmir yumruq demək olar ki, işğaldan azad edilmiş bir çox şəhərlərdə dalğalanır. Daha doğrusu heykəl artıq qurulub və dəmir yumruqlardan birinin və bir neçəsinin rəssamı var bizim studiyamızda, Erxan Əliyev. Erxan müəllim, ideya necə gəldi sizə? Dəmir yumruğu necə yaratdınız? İdeya müharibə vaxtı, müharibə zamanı gəldi. Hər dəfə cənab prezidentimiz biz çıxırdı, birlik rəmzimizi göstərirdi, dəmir yumruğumuzu göstərirdi, birləşirdi. Bir ad dediyiniz kimi, bütün xalqımız 10 milyon birləşərək biz irəliyirdik, baxırdıq, hər əksən öz səhnəsindən, öz sənəti ilə qabağa gedirdi. Həmin anda da o bizim o yumruğumuz İdeya özü, sənətçi kimi ərsəyə gəldi. Eskizlər elədik, balaca bir maketlər elədik və qaldı və mən arzuladım ki, onu Qarabağda bir dörd yolun birində, perikrosik deyirlər, daha sonra bir yolun kənarında, dörd yol arasında onu quraşdırım. Bu arzu ilə bir çox çəkmədi, belə ürəyimdə qalmadı. Onu mən aprel ayında dəvət aldım hərbisiyə, Hadrut'a. Hadrut da bilirsiniz də, onları ermənilər ən çox sevdiyi yer olub Hadrut həmişə. Orada dəvət... Yaralar sağalmaz. Sağalmaz. Dəvət aldım və orada əbii ki, yeri görəndə mən... Dəmir yumruğun yeri. Dəmir yumruğu gördüm orada da. Və cənab generala müraciət elədim ki, onlar biz burada bu dəmir yumruğumuzu quraşdıraq. Oranın bir əməkdaşı var idi. Seymur müəllim o dəstək oldu. Yerini eskizin layihəsini elədik. Bizim uşağına, mən qızımla layihəni işlədik. Ətrafını, şəhid abidəsini düzəltdik, eskizin verdiyi yumruğun, maketin balaca bir düzəltdik, təqdim elədik, təsdiqləndi. Təsdiqləndən sonra başladıq onu düzəltməyə. Bütün ürəyimizi deyək ki... Ölçüləri necədir? Ölçüsü 4 metrə hündürlüyündə. Ay, maşallah. 2 metrə dəmir. Dəmir yumruq dəmirdən olar da. Yəni ki, palçıqda olmaz. Biz onu dəmirdən düzəltdik. Onun üzərində bizim simvollarımız... Bizim tanklarımız, bizim əskərlərimizin siluetləri, bizim uşarlarımız, pualarımız, bayraqlarımız, nə kim ətrafda var idi, dəmir yumruğun birliyi, birlik rəmzi olan dəmir yumruqda olanları hamısını biz yığdıq ətrafına və onu 8 güşəli ulduzumuzun içində qayaların içindən çıxaraq kompozisiyanı yaratdıq. Və qayaları yığdı, dənə-dənə daşları, böyük-böyük qayalar traktoruna gəldi. Kollektivimizlə, Cavid bir köməkçimiz var idi, o ilə Azər rəssam. Neçə adam işlədi kollektivdə? Biz 810 nəfər işlədik. Orada rəssamlarımız Azər idi, Əzim, Fərid, Cavid kömək elədi. Belə deyək, uşaqlar çox idi, işlə, canla işlədi, gətirdik, onu quraşdırdıq. Nə qədər vaxt getdi quraşdırmağa? Başlı 3 ay işlədi yoxsa. Birincisinin üstündə 3 ay işlədi. Quraşdırılması? Yox, yox, quraşdırılması tez oldu. Layihə özü işləndi, bir 3 ay çəkdi. Dekabrın 24-ü, 21-ci ildə o şəhid abidəsi kompleksi kimi cənab prezidentimiz tərəfindən, bəli, hə, cənab prezident tərəfindən orada gül qoyma mərasimi oldu, şəhidlərimiz. Sonra 942 şəhidin abidə kompleksi idi. Orada, belə deyək, Füzuli, Ağdam, Cəbrayıl, Qubadlı, Zəngilan, Hadrut, Xocavənd rayonu, hətta Şoğrunda döyüşüb şəhid olan igidlərimizin adı qeyd olunub həmin abidə kompleksi. Bütün şəhidlərimizin? O istiqamətlərdə döyüşənlərin. Onu biz onu quraşdırdıq. İnandırım sizə ki, o həm bizim hədiyəmiz oldu ora, həm belə deyək də hədiyə elədik biz onu ora. Mən xahiş elədim cənab generaldan, dedim ki, onu biz bu abidəni biz bura hədiyə eləyəcəyik. Xahiş elədik, qəbul edin. Yəni bir vətənpərvər kimi. Xəmən, demək o abidənin yanında duranda belə baxırıq, hə? Bəli, bəli. Ancaq belə. Ancaq bəli, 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 bəli. Biz həmin o dəmir yumruğun hazırlama prosesindən bir balaca görüntülərə baxacaq indi. Bu günləri biz növbəti dəmir yumruğumuzu hazırladık. Yumruq kompleksi Qarabağda düşmək üçün doğma kəndimiz Əmirəzandan çıxmaq üçün hazırlanır. Gördüyünüz kimi bu maşın
sizin için de bizim demir yumruğumuz. Əmircandan hazırlanıb gedirmiş, düzdür? Bəli, bəli, mən özüm Əmircandan. Emalatxan oradadır. Bəli, həyətdə biz öz emalatxamızın həyətində hazırlamışıq onu. Həm Kəlbəcərə gedəni də orada hazırlamışıq. Siz indi gördüyünüz kolonla gedən maşın, o dəmir yumruq ermənilər hələ şəhərdən çıxmamışdılar Laçının içindən. Hə. Biz onun içində həmin dəmir yumruğu aparmışıq. Hə. Bilmirdilər ki, dəmir yumruğu gedib o kolonun içində. Görürdülər, hə? Ha, görürdülər, yol elə idi ki, görürdülər. Bilirsiniz. Mən də istəyirəm onun quraşdırılmasını izləyək, sonra bir müzakirə eləyək. Görüntüləri bəlkə 10 dəfə izləmişəm. Bax, sağa izləyirəm, sola izləyirəm. Bütün abidələrin açılışını, bütün rayonlarımıza, şəhərlərimizə bayrağın qaldırılması, cənab prezidentin orada çıxışlarını. Adamın ürəyi fəxrlə dolur da.